Feel this way forever. I'm sorry, Miss Jackson. Ooh, I am for real. Never meant to make your daughter cry. Herkese Kültür kanalında Samuslar, bugün sizlerle birlikte yeni bir klan duyurusuyla karşınızdayım. Artık klanımızı açtık. İsmail Dizi Yıldırım ile bir yerde karar açıp klan açmaya karar verdik. Yani karara geldik. İsmail bildiğiniz gibi İsmail Dizi Yıldırım'la, yani o da oynuyormuş Clash of Clash Royale. Yani tanıştık, eladı yani, yakışıdı. Onun için gösterebilirim. Göstereceğim bence, ha. İsmail. Dedi terif ettirek bundan da yaddan çıkmasın sonra. Diğer için ben niye terif edemedim gaga? Büyük yok. Yardımcı direği. Hə. Deməli, İsmail'in oyuncusu deyim de neçənci səviyyədir? O məndən yuxarıdır, mən bildiyim qədərlə. Neçənci 10'un səviyyədir, 9'u mənəm. Dedik kimi ki, klan açmağa qərara gəldik və klanımızın adını Luis qoyduq. Və Luxor TV və İsmail Dizi Yıldırım. Yəni ikimizin adı, yəni ikimizdə də ad keçsin deyə. Və qarşında YouTube olsun. Və cool görətənək. Hə, bu klana gəlmək üçün, baxın, bu şey yaza bilər. Siz klan etiketini bu şeyə də, yəni oynayanlar bilir bunu. Araya yerinə bura yazasız deyinə və bunu. DS2CVPYL29 və bunu yoruma yazacağım. Naratomiyonun description açıqlamaya qoyacağım. Oradan gidip baxa bilərsiniz. Buyurub qatıla bilərsiniz klanımıza. 2000'dən yuxarı klan kupa lazımdır. Bəlkə onu azaltdıq ola bilər, azaldıq ola bilər, artıraq. Amma onu biləm ki, yəni, inşallah yaxşı olacaq. Həm yəni, İsmail inşallah paylaşacaq və Türk show dostlarımız və Azərlilər bir yerdə bir klanda oynayacaq. İnşallah yaxşı olar, buyurub gələ bilərsiniz. Yəni göstərdim onu da, bir də istəyirsiniz göstərim və sonradan maça keçək, matsız bir Clash Royale videomuz olmaz. Go! Dəstəmi göstərməm, prosesi olsun, heç nə olmaz. Aha. Həmişəki dəstəni oynayıram, normal. Yəni bu dəstəni sevirəm, bu dəstəni oynayıram, rahat oynayıram. İsmail ilə 2 dəfə oynadı, 4 dəfə oynadı deyirsən, 2 dəfə mən unutdum, 2 dəfə o. Bu nədir ola, mən nə vaxt getdim onu qoydum, ola mən nə vaxt, oş. Gez attım. Oha! Qabağa düşdüm konkret. Bir dəqiqə nə qədər? 2 klon nəsə də. Onu bilmirəm, o ziyanda dələk. Bu inşallah domuz birinci şeyə getməz. Kuleyə inşallah getməz. Getmədi. O super. Vur görək. Vur görək. Vur görək. Vur görək. Öpürəm. FC konkret rahatlıq. Prinsesə daq burdan. Prinses doğrudan super kartdır. Yəni mən əvvəl bir onu bəyənmirdim. Sonradan yəni xeyrini çox gördüm. Cidden xeyrini çox gördüm. No play. Ups. Oh. Şey, hələ ki bizdədir. Yəni məncə X ziyana getdiyi nəyi var? Ups. Yes. You can do it. Go, getsin görək bizim barbara nə edəcək. Heç nəyi yoxdur atmağa. Qəşəng. Mal kimi yerləşdirir görün hara. Bu eləmə. Alev topunu belə ata. Boom. Qəşəng. Hələ ki vəziyyətimiz belə superdir. Yəni super kimi dəyərləndirmək olar vəziyyətimizi. Çünki hələ ki hər şey bir tərəfə uyğundur. Cəmi Kulemin canı dəymə. Ay. Amma mallıq elədi. Hə, 4 iksir atarlar hə, uş prinsesə. Ay, mən sən bunu atsam heç nəyə yoxdur bununla qarşılıq vermək. Bir dənə yenə Valkyrie atacaq, Valkyrie heç nə eləməz onsuz. Ataq görək boş keçsin. Yəni boş-boşuna atıram. İnşallah tutar. Heç nə yoxdur, heç nə, hə, heç yox. Hə. Ops. Bir gözləyin. Gözün. Noooop, oyda, bir dənəsi getdi prosta. Hop, ay yığışdır onu. Ay erməni radiosu kimi danışma. Və gəldik qalamın canını, 288-ə saldı getdi bir cümlə, halal oldu. Mən səhv elədim, mən görürsüz bəylər, dedim də. Mallıq elədi, yə, onu boş-boşuna atarlar heç. İndi mən bu saniyə şey atsam, neyini edəcək, baba. Mən də bunu atacam onda, ən yaxşı. Onu qırsa inşallah, qır. Canı getmədən onu qırdım. Ax, iksir maliyyət, iksir maliyyətə çox geriyəm. Mal, beyin yoxdur axı. Beyin olsa onu eləməzdi. Çünki nə olacaq? Mən də onun kolesini aldım və hücumdayam həm də. Yəni. Oy, bir şey var ki, prosta mənim əlində kart yoxdur istifadə etmək. Bunu boş-boş atacağam. Görürsüz də yəni, böyük səhv, mən də səhv edirdim, başa. Bu inşallah bunu görməsələr super olar. Bunu görmədən bu vurar. Hayda prost gör, mal kimi özünü göstər. Beyin yox da. Ops. Vur. Ax. Qayıd arxaya. Vur.
Biləm, səfər edim, amma məcburam. Dəy qəşəng. İndi mən bunu atsam, o nə atacaq? Şey atacaq. Ay! Hello! La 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 la. O gözləyirdi ki, gözləyirdim ki, şey ata. Arxasına yəni ola vurmaq üçün şey ata, nəsə ata atmadı. Qəşəng, qəşəng, fişo. Bərabərə bitəcək şey, yəni bu ya ölcüm idi, ya mən, yəni bu oyunun, yəni nop nop. Ax, o niyə qayıtdı yala? Qayıt, mən onu planlaşdırım çünki o qayıtmıyor mağir əslində. Yəni bu oyunun qalibi inanmıram bəlli olsun, çünki artıq oyun bitdi. Orada bilməz artıq. Ups, yəni nə qədər də o da vursa, nə qədər də mən vursam, yenə də oyundan bəlik məncə. Bəli, bu qədər. İlk oyunumuz bərabərə bitdi 1-1 hesabı ilə Monster Energy TT Pros klanından. Təbrik edirəm onu da. Louis Hitub. Yəni, qəşə görsən, amma cool adımız var, çox qəşə. 2005 son kupalı Midorima 3000 gəldi AC klanından. AC, what is that? AC, bro. La, ah, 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 o zaman ərdəcəklər amma yox. Yaxşı ki, kaleyə çox odaqlanmadılar. Ooo. Yaman şey oynur abi, biraz sürətli oynur, neyse xoşuma gəlmədi. Bu niyə belədir bilmədim, anlayamadım. Görmüyorum, yəni siz niyə görəcəm, kartlar çox tez bırakır. Hop, qəşə, qəşə, bir taşla iki quş vurmaq bu deyə bəylər, gördünüz? Bir taşla iki quş, iki də yox, ola, nə qədər quş vurdum, ola, quşladım konkret orada. Zarafatsız, bütün həvəs öldü uşağın oyuna, 100%. Ağıllı ol, hə. Zarafatçı uşağın oyunu nəvəsi öldürdüm yala. Bir dənə şey attım, tomruk attım. Nə mala, alev topu zat, hamısı getdi. Kıvılcım, kıvılcım yox, alev topu, nə idi olan adı? Ateş topları da yəni. Adı nədən olundu, adı nədən olundu? Barbarar maşallahı var ya konkreti. Heç acımaq yoxdur barbararda. Da ərdə öldürərdə kaleni alardı bir dəfənlik. Biraz sizi buradan ataq. Bunu da buradan ataq. Şu satda oyun bence. Yani, da məzdə Allah bu qədər də bir hücuma o qədər hasar verdim yetimə. Və bu qədər. 3 kupamızı alırıq qardaşdan. Üzürlü sayısın Midorima 3000. Sorry buradan. Altın sandığımızı alırıq. Sandığı, sandığı. Bir maç daha ataq istəyirsiniz. Aha. Şubnam mı gəldi? Tubir High BC klanından gəldi. Onun səviyyəti prosta o şey pis. Səviyyə fərqi də ondan çox sərf edir, yəni, hətdən artıq. Yəni, indi bax, yəni, əgər sonlarda atsa, mən batdım. Əvvəllərdə siz o qədər böyük, oha, sonlarda deyil, çünki bunun balonu 5-ci səviyyədir, balonun 5-ci səviyyə bizdə nə deməkdir belə. İnşallah, qaqa, təbriklər. Gedib şey gətirəriz də, qaqaş. Qaqaş, havadan nəyi var atdı ha mənə? Heç olmasa, qəşəng, balon düşdü. Amma bütün şeylərim öldü, iş ondadır. Amma, ups, Barbararı o səbəb attım ki, variyyət tüpürənlər, onlar çox tüpürməsinlər. Oha, bəbə, görsün, fərqi görsünüz, bəylər. 11-ci səviyyə minyon pisi nə deməkdir, yəni. Onlar bir dəfə tarasalar, mənim kalem getdi, bax. Üzə taradılar da. Yəni, canımı, kalemin canına baxa bilərim, 1000 HP aldım. Yəni, o heç istəyəlmədi, ha. Gəldi, ancaq bir dənə o şeylə vurdu. O, yekəpərlə. Heç balon zat da vura bilmədi deyəsən. Balon deyəsən, partladı yaxınlıqda ama. O şey pisdi. Vurdu onuz. Və bu qədər. Bir kaleni aldıq və əla. Biraz Dalkavuk beyni söndü. Azma sürüşdü. Gəl bunu belə ataq. Dalkavuk binaya kaleyə gəyib vurmasın. Çünki canı azdı o kalenin. Qorxuram. Bu özdə ancaq havadan saldırmaq məqsəddi güdür yəni. Gördüyüm qədərlə. Səhv attım deyəsən ama. Ups, dəydi, dəydi. Səhv elədim. Gərək şey anlayardım, adı nədir? Yox, səhv eləmədim, ola, başı düz eləmədim. Ola, ola. Prosta, bu qardaş heç olmasa ox qoyardı, ox olsa super olardı bu mən. Hə, niyə şimdi o? Məqsəd nə idi indi burada? Gec dondurdu. Tez dondurmaq istəyirdi, gəlmə, hə. Gəlmə, az. Dəy, ha, ona. Oh my, ləl. Lel, mallıq elədi yenə də. Yenə də mallıq elədi, halaldır. Qardaşım mallığına görə təbrik edirəm. Prosta... Şükür.
Donuz bilincini attım ki başını qaçsın. Mega dalga vur, kaleye vurmasın çünkü can azdı. Yine arkadan gönderdi zibilini, meretini. Ben de alttan hücuma geçirem vabşi sen öl. Ey miyaman bey miyaman gel lan. Haydi dal lan haydi. O zaman balon varmasa hiç neyleyemez bu mene. Ancak o balonla mene seyleyebilir. Vursa gel balon vurar yani. Çatmasın da balon. Heç ne. Anlamadı bence. One. Ops. Dayı getdi kakaş, getdi dayı, əziyyət çəkmə. Öpürəmi, mənə son 2 kupa qaycandırdı qardaş, sağ olsun. Həhə, za, şubna. Get şubnamla, şuqatda. Və gümüş sandığımızı aldıq. Gəldi gümüş sandığımızda, 2 kupamızı aldıq. Neyse beyler, bu videoluq bu qədər. Videomu bəyənsəniz, bəyənməyi və yorumunuzu unutmayın. Bilirəm, Clash Royale ara vermişdim, amma artıq, yəni klanımız inşallah dolduqca daha çox videolar gələcək. İnşallah fikrimiz var. Dediğim kimi bunu da yadda saxlayın. 2 C V Y P L 29. Buyurub gələ bilərsiz. Klan deyən ayarlarını deyim. Bu nədir? Yalnızca davetli. Yalnızca davetli nə deməkdir ki, yəni? Bir dənə onu da yazın. Doğrudan bir dənə gələ bilməzsiz. Mən bunu açıq qoymalıyam yoxsa yalnızca davetli? Məncə açıq qoymalıyam ki, hamı gələ bilsin, hə? Yoxsa kapalı. Yalnızca davetli də qoyuram. Əgər girə bilməsəz yazın mənə, mən baxım yaxşı. Nəysə beylər, sağ olun, görüşənədək.